Mənistanın Sunik bölgəsinin Çaxatən kəndində Ermənlər və Azərbaycanlılar bir-birlərindən 2 metr məsafədə dayanır. Publika az xəbər verir ki, bunu kəndin muxtarı Oyik Saruxyan deyib. Onun sözlərinə görə Azərbaycanlılar Qafan Çaxatən yolunun bir hissəsindən istifadə edir və sülh məramlı müsahiyyəti ilə vəzifələrini icra edirlər. Erməni və Azərbaycan hərbiçiləri sözün əsl mənasında bir-birindən bir neçə metr məsafədə yerləşirlər. Vəziyyət hələ də sakitdir. Hər şey hər zamanki kimi davam edir. Ancaq onlar, Azərbaycan hərbiçiləri çox yaxındırlar. Kəndlilər onları görəndə bir az onları utandırırlar. Türklər və Ermənlər bir-birlərindən 2-3 metr məsafədə dayanır. Bölgedəki televizya qülləsi binası isə Azərbaycan hərbiçilərinin nəzarətindədir. Azərbaycanın mövqeləri, demək olar ki, kəndə bitişikdir. Evlərin bir hissəsi təpənin bir tərəfində Azərbaycanlıların mövqeləri digər tərəfdədir. Azərbaycan hərbiçilərinin yerləşdiyi qüllədən ən yaxın evə düz bir xəttlə təxminən 250 metr məsafə var. Kəndin ətrafındakı faktiki sərhədin uzunluğu isə təxminən 30 kilometrdir. Ermənlər bir dəqiqədən sonra müharibənin yenidən başlayə biləcəyi və ölkənin başına nə gələ biləcəyinin müəmması ehtimalı ilə yaşayır. Qeyd edək ki, Ötən gün Ermənistanın Əkələr kəndinin Azərbaycan hərbiçilərinin nəzarətində olduğu xəbəri yayılmışdı.